Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Bugün Xətay rayonu ərazisində Bravo hipermarketdə silahlı insident törətməkdə şübhəli bilinənlərdən bir nəfər saxlanılıb. Sfera az xəbər verir ki, polisə silahlı müqavimət göstərən bir nəfər isə məhv edilib. Dindən bildirilib ki, əməliyyat tədbirləri davam edir. Əlavə məlumat veriləcək. Qeyd edək ki, hadisə zamanı odlu silahdan açılan ateş nəticəsində Unibank-in əməkdaşı Samir Şeydayev müxtəlif xəsarətlər alıb, onun mühafizəsini təşkil edən Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin əməkdaşı Rüfət Həşimov isə ölüb.